Və o maraqlı mövzudur. Quleybani birinci. Burada aşağıda körpü var, Nisli körpüsü deyirlər, aşağıdadır. Siz o körpünün üstündən gəlib keçərsiniz. O yerdə lap bu son devrlərdə, təqribən bir 30 il bundan qabaq, orada bir neçə, bu kişi o vaxtı çoban işləyib. Bunu çağırmışdılar, Ali Səvətinə getmişdi. Bizim kətçilərdən birinin onun yerinə saxlamışdılar, onun qoyunlarını otarsın. Həmin o indi baxdığımız Buzeyr kəndinin aşağısında, indi gördük o kəndi, o kəndin aşağısında yağışlı hava idi, deyir, qoyunu vermişdim oradan. Deyir, bir də gördüm ki, qoyunlar hürçdi. Mən deyir, baxdım, iri bir dənə belə daş var, duman da ya gəlir, ya qalxır. Deyir, bir də gördüm, bir dənə tüklü insan oturub o daşın üstündə belə baxır. Əyilib mənə tərəf baxır. Mən deyir, bunu gördüm, o qalxdı, deyir, başladı getməyə. Balaca 5 yaşında uşaq deyir, bizim qabağımızda nə qədər balacadır o. Bir, o kişi özü də iri adam idi. O kişi özü məsələn məndən bir qarış hündürdü. Bir 80, bir 84 boyu vardı. Rəhmətli adı da Canibəy idi. Rəhmətli Canibəy. Deyir, bir də baxdım, deyir, gördüm ki, mən də onun yanında o boyda, bir 50 metrə mənə yol. Deyir, belən ki, baxa-baxa-baxa, mən də qorxdum, deyir, baxa-baxa çıxdı, getdi. Yəni ki, onun boyu ondan sonra, 5 metrə olur. Bəli, 5 metrə olmaz, təqribən bir, olar bir 2 metrə 80 santı falan, bax belə. 3 metrəyə yaxın. Bir də bunun dəqiq söhbətdir ki, o vaxt maşınlar yox idi, kuzovda gedirdilər, gəlirdilər. Deyir, axşam idi mənim qardaşımla mənim dayım, deyir, Şir Məmmədin, o Şir Məmmədində yaşayır. Onun maşında kuzada deyir, gəlirik, qaranlıqdır, deyir. Deyir, bir də gördü, şıf-şıf gəlir, işıqdadır, maşının işıqındadır, gördü, yor, Nisli körpüsündən o tərəfdədir, yolun yuxarısından gəldi, keçdi aşağı. Bizim talış dilində ona merdazavo deyirlər. Merdazavo? Merdazavo, talış dilində. Amma onun o qadınlarına isə Alarvadi deyirlər, Alarvadi. Məsələn, mənim babam olub, ulu babam Ləli, o Alarvadini tutub, atın belinə çəkib yorğan, bir çul vurub ata, sonra o çulun üstünə də qır əridib töküb, bağlayıb. Baxır, görürsə, atın görürsən ki, hörüklərin o tüklərini, boynundakı tükləri toxuyur o. Gəlib səhər gedib baxıb görüb ki, o Alarvadi gəlib minib ata, madiyan atlara dözdü, erkək yata yox. Oturub onun üstündə yapışıb ora, bunu tutub nəysə, onu iğnəni onun deyirləri, atalar misal, sən mənim yaxama iğnə sancıb, sən məndən əl çəkmirsən, bunun yaxasına iğnə sancıb, daha bu getməyib. Getməyəndən sonra bunun bir uşağı da olub. O uşaq da sonra onun o bəlayının altına, yürüyün altına nə qoyublar, nəysə bir şey salanda o uşaq ölüb. Ha, süpürgə ilə süpürüblər, o ölüb. Deyərmiş ki, buna süpürgə vurmayın. Ha, bu, ondan sonra nə deyib? Ona deyərmiş ki, tez gəl, o gec gələrmiş. Deyərmişlər, gec gəl, o tez gələrmiş. Bir gündə buradan daha o iğnəni çıxardıb, deyib, daha çıx get də burada. Uşağı da ölüb. Uşağı da ölüb. Deyir, gedəndə deyir, dedi, külbaşı və Ləli. O kişinin adı Ləli olub. Külbaşı və Ləli. Helə dedin, su gətir, sidik olsun, odun gətir, kül olsun. Heç demədin, axça gətir, baxça gətir, pul olsun. Onu əmr eləsəydi, get dünyanın bütün qızıllarını yığ, gedib gətirərdi. Bilirdi, hə? Bu, belənçi işlər olub. Sonra da ki, məsələn, mənim əmim olub, əmim. Vaxtı ilə o, qorxmaz bir adam olub. Bütün bu kənd cəmatı kesmişdə, buradan yığışıblar 50 adam. Gedib buradan yol olub, kesiblər oradan İrana, yaxın kəndlərə. Buradan spiska aparıblar, oradan da özü üçün unundan zatdan düyüzad alıb gətirib. Mənim əmin bir adam vardı, Balasər kişi. Balasər kişi dedi, mən özüm deyir, iki nəfər qalmışdı, gələndə axşam deyir, həmin kir dağlıq yerdir, deyir, o həmin adam deyir, gəldi, rast gəldi bizə. Deyir, mənə dedi, mən uşaq adam idim, deyir, dedi, mənim əmimin adı Mikail olub. Deyir, Mikail dedi ki, mənim əmin dedi, deyir, mənə dedi, o yüz deyir, siz əmizə oxşamamışsınız, o cəhsur adam idi. Deyir, mənə dedi, bala, o mənim yoldaşımdır, o mənlə çox əlləşir. Sən qorxarsan, sən qabaqda yeri, deyir, daşları götürdü, vurardı. Bəlkə deyir, o 5 kilometr bizim dalımızca gəldi. Həmin o, merdazlı. Məsələn, mənim atam da bir dəfə onu görür. O Quleybanını mənim atam da görür. Bax, burada kəndin yuxarısında indi göl var, o gölün yaxınlığında xırda-xırda göllərdir, onu gecə buraxardılar. Mənim atam da gedib oradan suyu buraxsın, zəmiyə gətirsin, deyir, gəldi, mənə rast gəldi orada. Bir dəfə də rəhməti bərəmlə gediblər, o dağın arxasını. Sonra bu bərədən o yüzdə, meşədə. Meşədə, orada meşədə, deyir, orada odun qırırıq. Deyir, bir də gördüm ki, bəhrəm ki danışır, deyir, mənim atamla qohum idi o.
Deyir, iki nəfər yaşlı kişi getmiş o yüzə. Deyir, bir də gördüm ki, bu sizin 61 adamla danışır. Deyir, gördüm indi o həmin o quleybanı da ayaqlarını sallayıb oradan bir dənə şeydən. Bu kişiyə nə deyir? Kişi də ona deyir, ay filan filan. Gəlb səni balta ilə doğrayaram. Deyir, mən də baxdım, deyir, durdu orada yavaş-yavaş çıxdı getdi. Amma indi artıq neçə ildir, bir 30 ildir görsənmir o. İndi ölüb, nəsli kəsilib, sonra kaftar. Bu yerlərdə kaftar indi. Kesən ilə qədər bir dənə kaftar vardı, biz görmüşdük onu. Yox, kaftar da qocalıb, yəqin o da ölüb. Yiyən ha, nədir kaftar? Kaftar o ki, o qəbirləri qazardı. Çaqqal. Çaqqal da ölür, o kaftar adı. O kaftar yaman şeydi, onun üçü, dördü, onu yığılır, şiri qovururlar. Hə, hə, giyən ha. Bax belə.